Tamaşaçılar, sabahınız xeyirli olsun. Teleseherin artık 3-cü saatindeyiz. Bugün 6 noyabr tarixidir. Bugün Azərbaycanda televiziya ve radio verilişleri, daha doğrusu radio aparıcılarının, radio işçilerinin peşə bayramıdır. Herkesi, bütün həmkarlarımızı ürəkdən təbrik edirik. Uğurlar arzuluyuruq bu şərəfli peşənizdə. Təkcə aparıcıların yok, buradan kənarda olan. Siz görmürsünüz onları, buranın operatoru var. Bütün əməkdaşlar. Bəli, bütün herkesin bayramını təbrik edirik. Və televiziya aparıcısı olmaq yeteri kadar çetin, məsuliyyətli. Ama daha çetin bilirsən nədir? Ama daha çetin bilirəm. Radio aparıcısı tam doğru. Bizim burada bir görüntümüz varsa, təqdim elədiyimiz görüntülər var. Müxtəlif çalışırıq enerji qatar. Ama radioda sən sadəcə səsinlə dinləyicini cəlb eləyə bilərsən və əlbəttə ki dünya görüşün savadınla və özün sən orada. Bizim indi burada qulağımıza da müəyyən redaktor, rejissor nəsə deyə bilirəm. Ama radiodun. Ve elə bizim həmkarlarımız Silkin ve Sitara hazırda bizimle bağlantıdadılar, canlı bağlantıdadılar. Əziz həmkarlar, sabahınız xeyirli olsun. Bayramınız mübarək olsun. Bayramınız mübarək. Eşidirsiniz bizi? Bayramlar da təbrik göndəriblər bir qədər sonra. Ama rejissorumuz indi, əziz dinləyicilər, işarə edir ki, biz Teleseherə bağlanmalıyıq. Bəli. Onlar artık bizi görürler. Siz bağlanmışsınız əziz həmkarlar. Sabahınız xeyirli olsun. Rəban ve Nermin. Sabahınız xeyir. Biz sizi təbrik edirik. Sizə də bu şərəfli peşənizdə uğurlar arzuluyuruq. Qocaman Azərbaycan radiosuna uğurlar arzuluyuruq biz. Təşəkkür edirik. Biz bu təbrikdən sizə də pay düşür. Bütün həmkarlarımıza zəhməti keçən kadr arxasında qalan hər bir kəsə təbrikdən pay düşür. Minnətdarıq. Biz də Azərbaycan televiziyasının tamaşaçılarını salamlayırıq. Qısa bir fasiləmiz olmuşdu. Bizi görmürdülər. Amma artık bugün də gördülər. Teleseherin də bütün komandasından təbriklərimizi çatdırırıq. Və qocaman Azərbaycan televiziyası, Azərbaycan radiosu, mədəniyyət televiziyası və eyni zamanda idman televiziyasında çalışan bütün həmkarlarımız bugün iş başındadırlar. Və gərgin iş rejimindəyik. Çünki bayram olmağına baxmayaraq, əsas məqsəd tamaşaçılara, dinləyicilərə keyfiyyətli efir təqdim eləməkdir və biz də Azərbaycan radiosundan bu 97 yaşlı qocaman radiodan bu üzərimizə düşən məsuliyyəti yerinə yetiririk. Ana radiodan. Doğma radiodan. Doğma radiodan. Bəli. Ulu radiodan. Vətən radiodan. Hansı ki bax bu radio studiyası həqiqətən də böyük bir tarixi hadisəyə şahidlik edib zaman zaman. Təbii ki elə son 3 ilə nəzər alsaq 3 il müddətində qələbə, zəfər xəbərlərini çatdırmaqla yanaşı eyni zamanda Azərbaycan radiosu Qarabağda doğma torpağımızda yeniden qurma işlerini, qayıdışı biz dinləyicilərə çatdırırıq. Laçına, Suqovuşana, Kəlbəcərə, digər bölgələrimizə, Zəngilanın Ağalı kəndinə, orada yaşayan sakinlərə bağlanırıq. Onların duyğu və düşüncələrini dilə gətirirlər. Əziz həmkarlar. Gürür mənbəyidir, sevindirici məqamlardır. Çox gözəl görsənirsiniz burada və Azərbaycan radiosunun səsi bugün bütün ölkəmizdən gəlir və Rəvan, qısa bir haşiyə çıxım, qısa bir haşiyə çıxım, gözəl görsənirsiniz dedi, əslində gözəl görünən biz yox, bizim yenilənmiş studiyamızdır. Biz elə ondan danışmaq istəyirdik ki, baxın, bugün Azərbaycan radiosu artıq 97 yaşını qeyd edir. Hansı yeniliklərlə qeyd edirsiniz? Sarayın geniş məlumat versin. Bizim, əvvəla onu deyək ki, format etibarilə verilişimizin tamamilə dəyişmişik formatını, müasir, dinləyicinin, ürəyinin, ruhunun eşitmək istədiyi nə varsa onları səsləndiririk. Təbii ki, heç şübhəsiz, belə deyək də, ölkədə baş verən ən son yeniliklər, idman sahəsində, musiqi, ədəbiyyat, yəni bunu sıra ilə sadalasaq təbii ki, çox vaxt alar. Amma o ki, qaldı studiyamızın yenilənməsi göz qabağındadır. Bizim müasir standartlara cavab verən, bu son texnologiyada cavab verən təminatımız var, təchizatımız var. Eyni zamanda Azərbaycan televiziyası ilə yanaşı, Azərbaycan radiosunda dinləyicilər artıq izləyə biləcəklər. Çünki qısa bir müddətdən sonra Azərbaycan radiosu YouTube üzərindən canlı yayıma başlayacaq. Bizim həmkar belədir. Hər zaman sürprizləri öncədən elan eləyir. Çünki hal-hazırda bizi elə həmin o studiyamıza quraşdırılmış kameralar vasitəsilə tamaşaçılar Azərbaycan televiziyasının Teleseherin tamaşaçıları görürlər və eyni zamanda bizdə yenilənmiş aparaturalarımız pult təchizatlarımız çox rahat bir şəkildə işləyə biləcəyi monitorlar, yəni sadalamaqla bitməz. Təbii ki bu eyni zamanda bizim əməkdaşların da çiyinləri üzərinə böyük məsuliyyət, temp, dinamika, reportajlar, maraqlı sujetlər və s. birlik düşür. Biz birimiz hamımız. Biz sizə uğurlar arzuluyuruq. Bakı eşidir bütün Azərbaycan. Bir sözlə yeniliklərlə dolu. Bir daha təbriklərimizi çatdırırıq bütün həmkarlarımıza, ən əsası tamaşaçı və dinləyicilərə. Çünki bugün onların bayramıdır və onların sayəsində biz bu efiri böyük bir həvəslə, şövqlə təqdim edirik. Bayramımız mübarək.
Təşəkkür edirik ve dinleyicilere yeni verilişlerle geleceğinizi, qonağınız olacağınızı inanırıq. Azərbaycan Radiosu, Azərbaycan Televiziyası en çok da mən sevdiğim uşaqlar için de vacibdir. Musiqinin formalaşması için, onlarda zövqün formalaşması için, dilin, Azərbaycan dilinde düzgün, doğru danışmaq için Azərbaycan Radiosu esas bazalardan biridir, belə deyərdim.